Maşin geldi. Maşin geldi. Maşin geldi. Aşağı gir, aşağı gir, aşağı gir. Aşağı gir. Yavaş yavaş. Bizimdir, bizim olacak. Karabağ bizimdir, bizim olacak. Karabağ bizimdir, bizim olacak. Karabağ bizimdir, bizim olacak. Karabağ bizimdir, bizim olacak. Bizimdir, bizim olacak. Bayrağı aç onu. Bayrağı yavaş yavaş aç. Şimdi iki defa bir Ya Allah, ya Allah. Ya Allah, telesmen seliginin ihtiyatına. Vel İslamu dini, vel Kur'anu kitabı, vel Ka'batu kıblatı ve emiru. Aziz həmvətənlər, bugün Azərbaycan xalqı öz qəhrəman övladlarını əbədiyyətə uğurlar. Vətən hər zaman arda olanda onun igid cəncavər övladları vətəni qorumaq üçün
sinelerini düşman karşısında siper edirlər. Ali Başkomandanımız bütün tədbirlər görüb ki, bu davada şəhidlərimiz az olsun. Dünyanın ən bahalı müasir silahlarını əldə edib ordumuz üçün ki, daha az itki verib. Amma nə yazıq ki, müharibənin qanunları var. Döyüş varsa orada şəhid də olacaq. Mən üzümü tuturam şəhidimizin atasına, Sabir müəllimə. Sabir müəllimə. Dünyanın ən ağır itkisi övlad itkisidir. Ondan ağır itki mən təsəvvür etmirəm. Ona görə də sizin istirablarınızı hamımız başa düşürük. Burada şəhidlərimizin atalarını görürəm. Onlar bir daha həmin faciələrini yaşayırlar bu prosesdə. Amma bir şeydən təskinlik tapın. Övladınız vətən uğrunda, ana vətən uğrunda, müqəddəs amal uğrunda canını fəda etdi. Azərbaycan xalqı hər zaman bu igidlərimizlə fəxr edəcək. Seymur ölmədi. Seymur əbədiyyətə qovuşdu, ölümsüzlüyə qovuşdu. O əbədi yaşardı. Azərbaycan xalqı nə qədər var, Seymur və Seymurun şəhid yoldaşları yaşayacaq. Onlar müqəddəs ocağa cənnətə getdilər. Bizim üzərimizə nə düşür Azərbaycan vətəndaşı olaraq? Seymur gedərkən iki şeyi bizə əmanət etdi. Birincisi, canını fəda etdiyi ana vətəni. İkincisi, ailəsini. Seymur getdi, burada iştirak edən və iştirak etməyən minlərlə qeyrətli Azərbaycanlı oğulları artıq sizin oğullarınızdır. Hansı ki, üstündə şəhidlərimizin alqanı var. Azərbaycanın dövlət bayrağı onu şəhidimizin atasına təqdim edim. Məzrə yola salmaq üçün. Geri çəkil, biraz geri çəkil. Silahı Karola, al! Silahı! Doldu! Atın! Silahı! Doldu! Atın! Silahı! Doldu! Atın! Silahı ayağa! Al!